Dünyanın 10 ölkəsindən olan səyyahların işğaldan azad olunan rayonlara səfəri gerçekleşib. Səyyahlar 10 ölkədən və 24 nəfərdir. Danimarka, Almanya, Amerika Birləşmiş Ştatları, Singapur, Ukrayna, Türkiyə, İspanya, Macaristan, Hindistan, İsveç ölkəsindən olan səyyahlardır. Səfər 3 gün çəkəcək və Xocavənd, Şuşa, Ağdam, Kəlbəcər, Laçın, Zəngilan marşrutu üzrə hərəkət edəcəklər. İyunun 16-sından başlayan səfərin ilk dayanacaq yeri Xocavənd rayonu olub. Qonaqlar Xocavənd rayonuna gəlib və qədim yaşayış məskəni sayılan Azıq mağarasında olublar. Xocavəndə gələrkən yol boyu ətrafı seyr etdim. Bu yerlərin gözəl mənzərəsi var. Hər tərəf yamyaşıldır. Xüsusilə tarixi məkanlar çoxluq təşkil edir. Lakin buradakı dağıntılar məni çox məyus etdi. Tarixi abidələrin dağıdılması yaxşı hal deyil. Mən inanıram ki, Azərbaycan bu yerləri yenidən abadlaşdıracaq, bərpa edəcək, deyə o vurğulayır. Mən əvvəlcə Bakıda oldum. Şəhərin möhtəşəm tikililəri var. Yaşıllıqları da çoxdur. İnsanların çöhrəsindəki təbəssüm, tanımadıqları şəxslərə xoş münasibət göstərməsi məni heyran etdi. Dadlı, ləziz yeməkləriniz var. Azərbaycana ikinci səfərimdir. Ölkənizdə ilk dəfə ötən ilin sentyabrında olmuşam. Qısa zamanda Qarabağda aparılan böyük bərpa işlərinin şahidi oldum. Bu məni doğrudan da çox təəccübləndirdi. Hazırda burada insanlar üçün ən böyük problem ərazilərin minalı olmasıdır. İşğal dövründə ermənilər ərazini çox bərbat vəziyyətə salıblar. Bu onun göstəricisidir ki, onlar burada heç vaxt təsərrüfatla məşğul olmayıblar. Amma ermənilər buradakı məsidlərdə donuz saxlayıblar. Bu isə heç də xoş deyil. Azərbaycana səfər edən səyyahlar Şuşa şəhərinə gəlib. Qonaqlara Şuşa şəhəri və tarixi barədə ətraflı məlumat verilib. Bildirilib ki, işğal zamanı digər ərazilər kimi Şuşa şəhəri də erməni vandalizminə məruz qalıb, çox yaşayış evləri, tarixi mədəni, dini abidələr dağıdılıb. Həmçinin Şuşa şəhəri mərkəzində Üzeyir Natəvan və Bülbülün ermənilər tərəfindən güllələnən heykəlləri barədə danışılıb. Həmçinin Şuşa şəhərində aparılan tikinti və quruculuq işlərlə də qonaqlar tanış olub. 10 il əvvəl Bakı və Şəkiyə səfər etmişdim. Hazırda isə Azərbaycana gəlməyimin səbəbi Qarabağ haqqında daha çox məlumat toplamaqdır. İndi biz Şuşadayıq. Bura çox gözəl yerdir. Buradakı dağıdılmış əraziləri görmək bizi çox məyus etdi. Amma sevinirəm ki, indi sülh var. Tikinti, bərpa işləri aparılır. Daha sonra onlar Şuşa qalasına gəlib, Şuşa səfərinin son dayanacağı isə Cıdır düzü olub. Onlar burada açılan əsrarəngiz təbiət mənzərəsini seyr ediblər. Daha sonra qonaqlar Ağdam şəhərinə yola düşüb. Xanım Mircəfərli, Aydın Yavərzadə, Dünya TV.